Almaydı. Neyse dostlar, yuxarı bığda aşağı saqqal, bax bığı burma oğul gedir iş dalıca, alınmır. Saqqalı ağaran, yəni ağsaqqal da pensiya üçün müraciət edir, onda da alınmır. Bəxtlərini sınamaqdan da artıq yorulurlar. Nəyə görə? Çünki yaş ötdükcə iş tapmaq çətinləşir. Yaş çatmayınca da pensiyaya çıxmaq və təqaüd almaq. Əcəba bu nə məsələdir? Və bu məsələni araşdırmağa çalışmışıq. Niyə görə bu günlərim müəyyən yaş təbəqəsində olan insanlar pul qazanmağa, ailəsinin bir qismət çörəyə tapmaq üçün böyük bir maniyələr dəf edirlər və yaxud dəf edə bilmirlər, elə yolun belə deyək, yarı yoldan qayıtmaq məcburiyyətində qalırlar. Yəni, cavabsız qalan suallardan biri budur ki, 60 yaşım var, işə götürmürlər, 60 yaşım var, pensiyada vermir, mən necə edim? Yəni, bu sualın cavabını axtarmağa çalışmışıq. Növbəti sujetimiz tapırıq cavabları, amma ki, Allah kərim. 30 yaşında qocasan deyib işə götürmürlər, 60 yaşında cavansan deyib pensiya vermirlər. Azərbaycanda əmək bazarında qoyulan qeyri-rəsmi tələblərdən biri də müəyyən yaş məhdudiyyətidir. Çünki bəzi iş elanlarında tələb edilən yaş bariyeri bir çox insan üçün keçilməz olur. Yaşıma görə deyirlər, yaşınız çoxdur, nə bilim falan, hətta daha belə deyətləz, sual biləm ki, sürücü də yəni, ola bilərik, yəni probamızda belə də falan. Yəni, baxıram ki, yəni, belə deyək, laqeyd yanaşırlar. Artıq demək ki, pandemiya girəndən demək ki, şaxtarım. Hər yerə müraciət edirik, yaşımızdan ələqə götürən yoxdur. Cavan kadr gəzirlər, gərək düşünənlər ki, bizə də lazımdır dolanmaq. Bəli, yaşa görə həmişə problem olub. Bir də ki, ən çox problem olubdur ki, iş təcrübəniz olub bu. İnsan resursları üzrə mütəxəssis Şəms Tağıyevanın sözlərinə görə, belə elanlara xüsusilə özəl təşkilatlarda daha çox rast gəlinir. Ancaq bu məsələ qanunvericiliklə tənzimlənməlidir. Cavan kadrlar daha çox axtarılır. Yəni düşünürlər ki, daha işləklidirlər, daha belə deyək, potensial daha yaxşıdır. Da dil biliklərinə də daha çox üstünlük verilir. Məsəl üçün elə şirkətlər var ki, belə deyək, şirkət daxili yazışma ingilis dilində olur və o belə deyək, həmin kadrın nə qədər potensialı olsa belə dil qabiliyyəti olmayanda artıq ona problem yaradır. Dövlət Əmək Müfəttişliyi Xidmətinin baş əmək müfəttişi Mehman Abdullayev xəbər ertəsinə bildirib ki, əmək müqaviləsi bağlanarkən namizəddən hər hansı bir yaşayış yerinə qeydiyyat, qanunvericiliklə tələb olunmamış sənədlər və işin xarakterinə uyğun olmayan yaş məhdudiyyətini tələb etmək qadağandır. Bununla bağlı hansısa problem yaranarsa, vətəndaşlar 142 çağrı mərkəzinə zəng və ya sosial şəbəkələr üzərindən müraciətlərini edə bilərlər. Nərmin Mirvali qızı, Cümşüd Məmmədov, Davud İbrahimov, Əkbər Mustafayev, Xəbər Ertəsi.